Başlamışıq. Bəs niyə demirsiniz ki, mən bəs niyə demirsiniz ki, tamaşaçılarla salamlaşım? Oturmuşam burada hələ gözləyirəm ki, operator mənə işarə eləsin ki, ay mətanət, başlamışıq. Mətanət burada və beş gəlin başladı. Həm də nə başladı? Vaaa, üç biri-birinə güclü rəqib. Bu xanımlar Ayşə, Səbinə və Lalə. Cehiz uğrunda yarışır. Cehizimiz bizim evdəndir. Bizim evdə harada yerləşir? Riyad Ticarət Mərkəzində. Riyad Ticarət Mərkəzi haradadır? Bax, onu da deyim. Bakı-Sumqayıt yolunun düz 7-ci kilometrində. Təşəkkür edirəm hər birinizə. Cehizimizin biri oradan. Qaraca paylaşacağımız çox şey var. Bəli, hədiyələrimiz olacaq. Verilişin baş sponsoru isə Patron günə baxan tumlarıdır. Beş gəlində yarım final həyəcanı. Birinci olacaq. Mən aşamını qoymayacaq. Öz-özü çox yormayın. Cehiz uğrunda yarış gərgin anlarla yadda qalır. Cınavçılıq gedir, mən eləyirəm. Bəyənmədim. Əlindən gələn elə, heç nə bacarmayacaqsan. Qızlar qalibiyyət uğrunda yarışır. Alsız da bacarıram. Qoymayacam, çıxan qalib olasan. Əlimdən gələn eləyəcəm. Seçim çox çətin olacaq. Küçüdə rəsmi açıqlama verdi. Baxın. Sən niyə olmayırsan ki? Nə oldu ay Səbinə? Bütün bunlar birazdan beş gəlində. Qızlar, hazırsınız? Bəli. Qızlar, hazırsınız? Bəli. Ümumiyyətlə, komanda şəklində bizdə heç vaxt heç nə alınmayıb. Bəli sözünü belə üç qız ağız dolusu deyə bilmədi. Niyə? İndi səbəbini soruşaq. Nə olub, Lalə? Heç nə olmayıb. Səbinə, nə olub? Mən yumurtanı fikirləşirəm. Yumurtanı fikirləşirsən, yumurta da səni fikirləşir. Toyuqlar isə hamımızı fikirləşir ki, bizim yumurtladığımız yumurtaları görəsən Səbinə necə aparacaq. Ayşə, yaxşısan? Bəli. O bəli səndən gəldi iki dəfə deyəsə. Yox, biri məndən gəldi, biri də Lalədən. İndi qırğın gedəcək ki, kim bəlini dedi. Bir sözlə, bəlini şirin başlayırıq, şirin-şirin oynamağa və tapşırığı yerinə yetirməyə. Belə, tapşırığımız nədən ibarətdir qızlar? Qarşınızda 30 ədəd yumurta var. Böyük bir məsafəni dəf edib, orada şüşə qabların içərisinə bir-bir o əlinizdəki taxta ilə gətirməlisiniz. Gətirməyinə gətirəcəksiniz, amma bu maniyələrdən keçə biləcəksizmi sağ-salamat, yəni yumurtanı yerə salmamaq şərti ilə, bilmirəm. Bu kiçik, belə deyək də, məsafəli, bax bu kəndirlə əhatələnmiş maniyədən addımlayırsınız. Bu, hündürdən bağlanmış, belə, yüksəklikdən bağlanmış kəndirin altından belə keçəcəksiniz. Bu da biraz çətin olacaq sizin üçün, amma yenə də. Baxın da, baxın. Seçim sizindir. Seçim sizindir. Vaxt burada təyin etmirik. 30 yumurtadan kim daha çox gətirib ora boşaltsa, qalib o olacaq. Yerə düşüb. Sındırdıqlarınızı da saya bilsəz, çünki biləm ki, bir-birinizə heç inamınız yoxdur. Hazırıqsa başlayaq. Hazırıq qızlar. Bəli. Toplanırıq və irəli başladıq. Əlinizdə parmaqla Səbinə olmaz. Qətiyyən ara məsafəsi də gözləyin. Hoppa, geçti. Hoppa, ikincisi geçti. Ama Ayşə, aferin, apara bildi. İnanmıram, çaxra qıd eləyim. Atalamayın. Ayşə, aferin. Aferin. Matan xanım, Səbinə əlinin altında gətirir. Mükən əlinin altında gətirir. Baxıram, gələ, diqqətdən. Hoppa! Belə şeylər də olur.
belə şeylər. Yarışda siyasət işlədəndə gərək elə işləsən ki, rəqibin onu bilməsin. Amma Səbinə bacarmadı bunu. Ayşə, səni elə bir nəzarətçi qoyublar. Hamıya nəzarət edirsən. Mətəni xanım, eləmək lazımdır, ona görə elə. Nə bilim, vallaha. Aha, yumurtaların sayı azalır, yerdəki yumurtaların sayı çoxalır. Masanın üzərindəkilər azaldıqca yerdə çoxalır. Sınan yumurtalar, heyf onlardan. Göz qarşısındadır. Saysaq belə Ayşədə. Amma yarısındır da Mətəni xanım. Tam hamısını gətirmədi ki. Nə olsun? Xeyr olmasın. Məndə 2 dənə, 3 dənə sındı, səndə 4 dənə. Məndə 4 dənə sınıb. Nə qədər yığmışsan ki? 21 dənə olmalıdır. Ha, məndə 2 dənə, 3 dənə sınıb. Məndə ümumiyyətlə 2 dənə sınıb. Bu haqsızlıqdır mənə qarşı. Mətəni xanım deyir, kim tez qurtardı odur. Nə olsun Fərqi ki? Fərqi yoxdur. Nə olsun ki? Çox şey olsun. Amma mən də elədim. Məndə nə qədər? Məndə 5 dənə qaldı. Səndə 4 dənə. Xeyr. Belə bir şey mən də sənin üçün bir əlimin altında gizlədib keçərəm, səndən tez qurtarar. Onlar da tez qurtarar. Sən də elə. Mən bacardığımı bunu eləyirəm. Mən hiləgərlik bilmirəm. Başa düşdün? Mən haqqını oynayıram. Sizinkini elə gəzirəm. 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 Sonra da deyir ki, lalə gül belədir, lalə gül elədir. İndi şəx qız verir, yumurtdan elə daşır. Şəx qız demək, dedim, əlinin altında daşıyır. Qulaqlarımızı kəndimizi sonra daşıyır. Elə söz demək baxı. Yox, deyəm dedi də Səbinə. Mən əlimin altında daşımıram. Mən əlimin altında daşımıram. Mən əlimin altında daşımıram. Mən belə sənin kimi daşımıram. Mən bacarım. Daşımıram. Xeyr, sən bacarmırsan. Sən bacarmırsan. Göz qabağında. Bacarmırsan. Onunla heç nə. 4 dənəsi sındırmışsan, məndə də 5 dənəsi qalıb. Nə olsun? Ona görə mən saymıram. 4 dənəsi sındırıb da. Xeyr, mən saymıram sənin işini. Mən də sənin üçün saymıram. Çünki o 4 dənə yumurta sındırıb, mən 2 dənə yumurta sındırmışam. Amma mən gətirmişəm, 5-i də oradadır. Nə fərqi var? Azad tondur 4 dənə yumurtası sınıbda. Biz demədik, kim çox sındıracaq yumurta sayılmayacaq. Biz dedik ki, bura kim çox dolduracaq Səbinə. Həmişə bu yarış belə təşkil olunub. Yumurtadır, çünki mən birini də gətirə bilmədim, salıb sındıracaq. Bizə əsas odur ki, bu qab dolmalıdır. Çox. Ola bilər ki, 10 dənə. O bilə-bilə yumurtalar sındırıb. Mən bilmirəm ki, sən hilə olduğunu. Ola bilər ki, 20-sini sındırıb, 10-unu qoyub bəlkə ora. Söhbət ondan getmir. Əslində, göz qarşısındadır. Gəl, götür onun üstünə. Qapağını da elə bağlamışsa, elə bir duz dökəcəklər. Dördünü yerə səb, sındı. Orada da artıqlar nədirsə bilir, aparacaq. Gəlib qoyub, mən itdim. Onu mən də eləyə bilərdim. Ən az lalədə də ehtiyac yoxdur. 2, saymaq istəsən sayaq. 4, 6, 8. 10, 12, 12, 14, 16, 18. Say. 18-i keçdi. 16, 18, 20, 23. 23. Ha, bax, indi haqq verərəm. 23 ədəd ondadır, 18 səndədir. Səndə nə qədərdir, bala? Çox azdır. Çünki nə qədər qalıb yumurta səndə. Belə. Bunun da qayda qanunu belədir ki, kim daha çox etdi? Daha çox Ayşə etdi. Və salam, burada davaya, qırğına ehtiyac yoxdur. Yemək deyil ki, deyə ağzımızın dadına uyğun olmadı. Ayşənə şansı gətirdi. O idman oyunlarında nəsə, şans gətirir də bu qızda. O bizi işləri bacara bilmir, heç nə eləyə bilmir. Əlindən bir iş gəlmir, nə yemək pişirə bilir, nə başqa işlər əlindən gəlir. Bir dənə idman oyunlarda şansını gətirir. Buna da çox güvənmə. Bugün yumurta yarışında inanmırdım ki, bacarım. Çünki ilk dəfə edilədim, amma bacardım. Buradan sözüm qızların ikisinədir ki, mən sizin kimi cığalçılıq edərək yarışmıram. Bacarırsınız, siz də məndən haqq ədalətlə oynayın.
bax, səsə bax. Va, təmir işləri gedir. Tək elə həmişə iş olsun, təmir olsun, yaradaq. Bütün o, belə deyik də, tör-töküntüləri də aradan yığışdıraq. Əslində, bu normaldır. İnsan çalışırsa, deməli, həyat davam edir. Amma insan yemək yeməyəndə həyat ümumiyyətlə dayanır. Dayana bilər, Zahir? Təbii ki, dayana bilər. Dayana bilər. Var az yiyən adam, var çox yiyən adam, var onun üçün yemək elə belədir. Deyirə şey, mədəmdə nəsə olsun. Amma insan da var ki, deyir, menyunu gətirir mənə. Hansısa bir restorana, kafeyə gedəndə. Bax, elə Ava pizzaya gedəndə insan məncə bunu etməlidir. Niyə? Çünki menyunu alanda hələ baxırsan ki, hardan vurum, hardan çıxım. Adam istəyir ki, hər bir şeydən biraz-biraz datsın. Niyə? Çünki oranın bax, bu cür aşbazı var. Zahir, xoş gəlmişsiniz. Çox sağ olun, çox təşəkkür edirəm. Dəvət etdiyiniz üçün minnətdaram sizə. Bu günümüz də inşallah çox gözəl keçər. İndi bir şey var ki, bizim tək verilişin yox, mənim ümumiyyətlə xarakterimdədir. Bir insanı ki, işini, insaniyyətliyini qoyuram bir kənara. Bir insanın ki, işini bəyənmədim, ikinci dəfə adam bura gəlməz. Yəni, işin o qədər mükəmməl idi ki. Çox sağ ol. Sən sağ ol, əzizim, çox sağ ol. Və bugün nə edəcəyik? Bax, bizim qızlar nə bişirəcək? Bugün biz qovurmalı mövlanı hazırlayacaq. O nədir elə? O, lavaşın arasında hazırlanan bir yeməkdir. Soğan qovrulur. Adını özünüz verirsiniz? Bəli, sırf özümə məxsus bir şeydir. Yəni, heç bir yerdə, heç bir menyuda rastlaşa bilmərsiniz. Siz tək yeməklərə, yoxsa insanlara da qoyursunuz? Yox, tək yeməklərə. Deyir, tək yeməklərə. Aha, yeri gəlmişkən, baxın, bu sizin ideyanızdır da, ki belə, onları hansısa müəllif hüquqlarından keçirirsinizmi? Bax, sabah bir aşbaz duracaq, deyəcək, o mənimdir, o deyəcək, mənimdir, bu deyəcək, mənimdir. Bu mənim, mənim, axırda bilinmir ki, kimindir. Olsun. Əsas odur ki, olsun. Əsas odur ki, olsun. Yəni, mən bildiyim odur ki, mən özüm bilim ki, bu mənə aiddir və mənim yaxınlarım bilir ki, bunu ilk dəfə mən çıxarmışam. Aha. Yəni, kim də çıxarmaq istəyir? Yeri gəlmişkən, çıxarmaq demişkən, kitab yazmaq, bax, məhz sizin mətbəx haqda, sizin ideyalarınız, fikirləriniz haqda, belə bir şey gəlib mi ağlına ki, nə? Xeyr. Yox. Sadəcə olaraq özüm, yəni, otururam gündəlik. Hər hansısa bir sosial şəbəkədən də xeyr. Özüm fikirləşirəm, düşünürəm ki, nəyi necə etsəm, nə necə alınar. Necə alınar, maraqlıdır. Özüm prov edirəm, yəni, olur. Olsun, olsun, qovurmalı mövlanə. Bəli. Belə bir şeydir. Nə gedəcək ora, tamaşaçılar da bir maraqlansın? Çəkilmiş əti soğanla bir yerdə qovururuq. Qovrulduqdan sonra lavaşın arasına yığırıq qovrulmuş əti. Üstünə mozzarella pendiri. Sırf mozzarella olmalıdır. Sırf mozzarella. Yəni, bir də görürsünüz ki, deyirlər, əşk o bir dənə Holland pendiri alınmayacaq. Sadəcə mozzarella dartılan pendirdir. Yəni, onun üçün Holland pendiri dartılmır. Dartılmayacaq. Sadəcə olaraq əriyir. Aha, bu maraqlıdır. Dartılan olduqda, yəni dadı da onun daha keyfiyyətlidir, mozzarella pendiri. Yəni onu vurduqdan sonra üstünə pomidor əlavə edəcəyik, lavaş bükülür və yenidən tavada qızarmağa başlayır. Mən belə başa düşdüm ki, lavaşları özüm bişirmişsən. Bəli, özüm fırında hazırlamışam. Evdə bişirən lavaşdan da istifadə edə bilərlər xanımlar, yoxsa mağazadan da ala bilər. Saz üstündə olan lavaş olsa daha keyfiyyətli olar. Çünki lavaş, market lavaşı bir o qədər önəm daşımır. Yəni, cırılma ehtimalı çoxdur. Çoxdur. Bəli. Düz deyirsiniz. Biraz ona yaş nəsə dəydi, aləm qarşı düz deyir. Neçə dəfə olub bizdə qızlarını? Biraz çi lavaş olduqda daha yaxşı olur. Çünki o tavada qızarır. Qızarmalıdır. Çox maraqlı reseptdir və əziz xanımlar, bəylər, indi kim bizə baxır, bizə bir də gözü, balaca 2-3 yaşında uşaq da baxır. Bilmək olmaz, bəlkə o uşaq böyüyəcək, gözəl bir aşbaz olacaq. Heç nə biz deyə bilmərik. İndi qızlar da gəlsin, mətbəxtə öz məharətlərini göstərsin, qaynana da desin. Kim yaxşı pişirdi, kim pis. Lap nağıla bənzədi, göydən 3 alma düşdü. Qovurmalı mövlanı hazırlayacaq xanımlarımızla. Bizim sponsorlarımızdan olan möcüzə yağı ilə mayonez hazırlayıb və onun sosların tərkibini izah edəcək. İlk öncə başlayırıq, hər bir xanım bir soğan götürür. Soğanı doğrayıb, tavada onu qovururuq, yağ əlavə edib qovururuq. Ondan sonra əti qarışdırıb, əti qovurma halını eləyəndən sonra lavaşımızı açıb, mozzarella pendirindən istifadə edərək əti qoyub, büküb, ondan sonra tavada qızardıb,
doğranılır, qızardılandan sonra doğranılar. Ondan sonra soyulmuş pomidorlarını bizim tarla olan sponsorlarımızdan da sosun hazırlayırıq. Tərkibinə duz istiyot, oregano əlavə edirik. Və lavaş pişdikdən sonra doğranılır və üstünə sos əlavə edilir və bitir. Bizim yeməyimiz diyet. Buna yemək demiyək. Buna nə deyək biz? Qəlyanaltı deyək. Qəlyanaltı deyək. Hə, qəlyanaltımız hazırdır və maraqlı belə deyək də görünüşü var. Qızlar yaxşı qızardı, amma içinin o belə deyək də içliyi ki var. Bu çox önəmlidir. Dadı, duzu bilmirəm necədir. Bölünəndə də olur mini blinçiklər, hə? Zahar deyəcək indi nə ad var, hamısını mətanət bu yeməyə təqdim etdi, verdi. Çox xoş gəlmişsiniz. Çox sağ olun, əziyyət çəkdiniz. Qızlara öyrətdiniz bunu. İndi nə eləyiblər, nə inəməyiblər onu dada baxmada biləcək. O kimindir? Səbinənin. Qəribə bir şey var, salat eləmişdim. O salatda da səndə elə bil ki, yumurta ayrı, kartof ayrı, bunların dadları hiss olunurdu. Burada nə hiss olunur? Burada da ətin ayrı dadı hiss olunur, pendirin ayrı. Elə bil ki, o onun qarışmıyıb. Niyə qarışmıyıb? Ola bilər ki, pendirin çox qalın qoyub. Pendiri çox qalın olduqda, pendir artıq ət üstələyir. Ona görə ikisi birbirindən dadını fərqləndirir. Pendiri normal olduqda. Bax, indi bilirsiniz nə deyəcək? Siz gedən kimi deyəcək ki, aşpaz bizə belə dedir. Yox, yəni aşpaz mən desəkdir, yəqin ki... Səbinəyə də deyərdi. Yəni, Səbinəni mən qınamaq istəyirdim, lazım deyil. Amma baxıram ki, yox. Hər birində nadir formada olmalıdır. Səbinənin ərişi ikisindən də yaxşıdır. Səbinə də bu idi, səhv etmirəm İlham Nami Kemal deyirdi, hansı tamaşa idi, Anarın əsəri idi. Ah, evləri köndələn yox, bir dənə prop snimat eləyim, görürüm. Allah, kənalını götürdüm, heç nə düşməli mənə. Bir dəfə də yaxşı düşür. Belə. Belə. Çox sağ olun qızlar, əlinizə sağlıq, hər halda öyrəndiniz. Əsas odur ki, öyrəniblər. Deyirəm də, onların yanında yenə 12 toya getməlidir, bəziyib toya aparacaq. Düzdür, Ayşədə duzlu deyildi. Yox, duzlu deyil. Deyildi. Amma bilirsiniz nə mən hiss elədim? Pendiri ayrı, əti ayrı, elə bil ki, buterbrot kimin üst-üstə qoymuşdur. Onda o, hə. Üst-üstə qoydu olsa hamı deyil. Başa düşürəm. Amma o qızaran vaxtı, o onun əriyib qarışmalıdır. Səndə qalın qoymuşsan, usta demişkən, əriyib qarışmıyor içində. Başa düşsən, onun dadı ona çıxmayıb, onun dadı da ona çıxmayıb. Adətən biz, məsəl üçün, dolmadır, odur, budur eləyəndə bir yarım saat
soyducuda biz əti yuğurandan sonra, qarışdırandan sonra saxlayırıq. Saxlayırıq ki, o duzu, isti otu hamısı bir-birinə qarışsın, bir-birinə dadı çıxsın. Məsələn, sən qalın eləyibsən, ya nədirsə əriyib, bir-birinə qarışmayıb. Səndə salat da elə alınmışdı, yumurtanı böyük doğramışdın, çiğnəyən kimi yumurta dadı verdi. Mən yəni, Azərsu Açıq Səhmdar Cəmiyyətinə təşəkkür etmək istəyirəm. Yəni, Sumqayıt şəhərində həmişə suyumuz var, 12-ci mərtəbədə yaşasaq belə. Və Səbinənin hazırladığı hələ bir damcı yedim. Səhərə kimi də su içəcəm, heç nə. Sabah şişmiş vəziyyətdə bura gələrəm mən. Qədə duzda eləmişsən ki, Səbinə. Belə. Təşəkkür edirəm. Zar, çox sağ ol, var ol. Keçən dəfə də fərqli resept, bu dəfə də... Çox fərqlidir, çox da gözəl resept. Mən də bəyənirəm və tamaşaçılar da. Yəni, eyni şey olanda deyirlər ki, biz onu bilirik də. Amma bilmədiyimizi öyrənəndə bu bizim üçün də yaxşıdır. Çox maraqlıydı, çox sağ olun. Mən bunun reseptini götürüb özüm evdə hazırlayacaq. Mütləq. Düzdür, biraz soğuluq var. O da pomidorun özündən. Amma daxtıdır. Duzu necədir? Sən haqqa deyirsən, ona görə səndən soruşur. Mən haqqa deyirəm. Haqq üçün deyirsən, o birisi kimi bəyəndim. Öz yeməyini bəyəndim demirsən. Mən haqqına deyirəm, narahat olma. Hə, duzu var. Sənlə mənim yeməyim duzludur. Səndə amma suyu var. Ayşən, sənin yeməyin daxtıdır, amma biraz şiddiyi var. Yəni, sevin ki, mən sənin yeməyi bəyəndim. Biraz duzluq var. Məndə də şiddəm acılığı çoxdur. Nalə, sənin yeməyində həm sululuq var, bəlkə, nə deyim ona, sosunu çox eləmsən. Bir də duzluğu səbnənkindən çoxdur. Görək də. Nalə, sosuna duz tökmüşdün. Sosu mən hazırladım da, tökmüşdüm də. Siz buna duzlu deyirsiniz? Duzlu mu? Duzludur. Məncə duzlu deyil, mənim öz yeməyim. Bu sənin yeməyində belə quru, kəsmək olmur. Qırağın götürüm, təzə quru olacaq da. Nə qalıb ki, burada boşa düşmədim. Qırağın götürmüşsən. Çox bəkdir. Duzu azdır, qurudur. Səbinə, sənin yeməyindir. Mən özümdə acılıq hiss etdim biraz. Yox, mən hiss eləmədim acılıq. Ola bilsin, bəlkə tam qarışdırmam sənət ona görə. Yox, üstünə səpəndə olub getirir. Ola bilər. O, tam qatışmayanda ət də elə olur da. Bir tərəfi duzdur, bir tərəfi, nə bilim, acılıq. Üstünə səpdik, axırda üstünə səpəndə bəlkə də çox səpdik. Aygün getdi, təzə aygün gəlim. Sən eyniyək. Necədir yeməyim? Sənə deyim, biz əti qarışdıranda nəsə eləmişik. Çünki siz deyirsiniz, mənim yeməyim duzludur. Mənə duzlu gəlmədi, amma səndə yemək duzludur. Hə, duzludur. Valla, bu dəfə duzunu deyəcəm, öz yeməyimi bəyəndim. Bilirsiniz ki, mən haqqınan deyirəm də sözü, öz yeməyim. Eləyə biləcəksiniz? Məncə, hə, eləyə bilərik. Ayşən. Ay, Ayşən. Eşdirəm. Eləyə biləcəksən? Məndən narahat olma, əsas özündən narahat ol. Gör, sən özünə eləyə biləcəksən. Mən əslində sənə görə narahat deyiləm. Sən elə, ondan sonra danış. Mən Laliyə görə narahatam ki, o köynə kimi tərsini eləyəm. Laliyə narahatsan, Laliyə deyiləndə, mənə niyə deyirsən ki? Sən də maraqlı. Mən Laliyə deyiləm ki, mən Ayşənəm. Qızım, sənə deyirəm, gəldim sənə işitdə. Sən də maraqlısan da mənə. Mən deyir ki, sən işitəsən. Sənin əlindən iş gəlmir axı heç vaxt. Ona görə. Görürük də kimin əlindən nə gəlir. Bir dənə onu başqa tikmişdi, ona tərs tikmişdi. Zato tikmişdim, sizin kimi yarısı qoymamışdım ki. Mən dedim ki, bacarmayacaq. Ən azından elədim mən. Mən boynumu almışdım. Bu da Aygün kimi, əlindən iş gəlmir, ancaq danışsın. Elə bil qar yığıram. Sizə kim dedi ki, bunu belə yığın, rahatlayın? Sizə kim dedi ki, siz nə iş görməlisiniz? Nə bilim, bizim dövrümüzdə elə idi ki, biz gözləyirdik ki, kimsə gəlib bizə göstəriş verir. Mən icazəsiz evdə
anam deməsəydi ki, bu işi görmə, mən risk eləməzdim. Deyəcəklər ki, indi siz bir anamız deyilsiniz. Mən də bu verilişin anasıyam da, indi 4 ildə olsa analıq eləyirəm bu verilişə. Amma hələ yığır ha, ikisi dayanıb Ayşə yığır. İndi Mətanət deyəcək ki, nə iş görürsən, de. Belə görünüşdən döşək sırmaq istəyirik. Belə görünüşdən döşək sırmaq istəyirsən? Yəni, onu fikirləşirəm ki, ancaq bunu eləyə bilərik də. Yəni, yəqin ki, bundan yastıq alınmaz bu boyda. Aha, sən nə eləmək fikrin duydun ki? Mən yığırdım ki, görüm nə qədər dolacaq və özümkən ayıracaq. Aha, bəs sən Ayşə, hələ də yığmaqda davam edirsən. Nə eləmək fikrindəsən? Döşəyim üçün yığırdım. Döşək, bəlkə mən deyəcəm, siz yorğan eləməlisiniz. Elə belə, belə, balaca bir yorğança. Yorğana bu qədər sintifon əlavə edirlər içərisində, yox. Yəni, öz başınıza siz da belə qərar verdinizsə ki, döşək eləmək istəyirəm. Olsun döşək. Deyəsən, gəl izləşdirdim. Olsun döşək. Əslində, mən çox rahat bir iş vermək istəyirdim sizə. Özünüz ki, belə deyək də, işinizdə bu cür qərarlaşdınız, olsun döşək. Sırmısan döşək? Aha, yox, indi sırıyarsan. Özün qərar verdin. Sırmısan? Görmüşəm. Harada görmüşsən? Görmək başqadır, onu bacarmaq lazımdır. Masallıda görmüşəm. Bu dəfə gedəndə? Bəli, bəli, xanım elədi, sadəcə göstərdi bizə ki, belə-belə eləməyə var. Necə eləmək, necə göstərmişsə? Əslində, bu taxta olurdu, yekəydi onun döşəkdə. Biz belə balaca uşaq döşəkdə eləyə bilərik, döşəkcə də eləyə bilərik. Belə tikdi burasını, sonra iynəyi götürdü, buradan belə gətirdi, sonra təzənə belə başladı tikməyə, bura qədər. Oradan sonra dedi ki, sonra düzgün tikəcəksiniz də, düz dörd bucaq kimi belə, elə bizə öyrətdi. Bəs sən necə bilirsin? Yox, mən evdəkilər eləyəndə görmüşəm. Aha. Onlar da elə eləyir. Yəni, Səbinə düz demədi? Düz dedi. Düz dedi. Yəni, soruşuram, niyə qorxa bu qocaq verirsiniz? Belə, qərar verildi ki, döşək eləyirik. Əslində, bizim fikrimiz başqa idi. Neynək? Öz başnalığın sonu, bax, bu cür olur. Öz işlərini çətinləşdirdilər. 20 dəqiqə vaxt verirəm sizə. Səbinənin təbirincə desək, mənə düşmür birinci günlə. Bugünkü işləri və görə deyirsən, eləmə? İlmaxan, bəyənmədi Səbinənin döşəyə sırmağını. İlk dəfə eləmək. Biraz səliqəsiz eləmək. Amma çatdırdı, başa çatdırdı. Çatdırdı, amma biraz səliqəsiz eləmişdi. Bilirdim, eləyə bilməyəcəm, ona görə. Bilirsən necədir, qızım? Cəhd göstərdə, qoy görüm necə alınır. Aa, burası belə alınır, deməli bu belə deyil. Yanıq hiss elədim. Yanmış. Yanmış, hə. Amma orada Səbinə dedi ki, xoşuma gəldi səbinə. Ha, xoşuna gəldi. Amma dadı yanıq tamı verirdim. Biraz səy göstərmək lazımdır. Vaxtla ayaqlaşmaq lazımdır. Həmçə siz deyirsiniz, yəni ət duzu yeyir. Ona görə mən biraz belə bol tökdüm. Dolab çox dolduraq onu. Tam o, yox, çox tökməmişdim. Duz deyildi. İşləyəsən, Əlalə. Sözün yoxdur. Ofuldama, afıldama, ufuldama. Birinci dəfə qatılanda belə şey eləmişdiniz? Yox. Heç görməmsən, evdə işirdin. Sənin anan çox zirək xanımdır və ər bir işdə əlindən gəlir, çox səliqəli, səhmanlı. Nədir? Səhlənkarlığımda baxmamışam. Baxmamışam. O eləyir. Heç olmasa, baxardın. Cənub bölgəsində gedəndə üçünüz də qızlar orada idiniz də. Xanımda yorğan sırıyır, döşək sırıyır. Heç marağında olmuyor. Yox. Ola bilər, indi ki, müasir qızlar heç nəinki döşək sırmaq, bilmir ki, döşək sözü necə yazılır. Əsas sən sevin ki, bizə balaca tükübə. Belə, onda Səbinədən öyrənərsən, nəyi necə eləyir, yığ. Səbinə mənim rəqibimdir, mən onun ya baxmadım. Yığ da yığ heç olmasa, iki qız doldurdu, sən qaldın. Bəlkə olsun, mən sənə rəqibinəm, bəlkə məsələn məndən yaxşı eləyəcəksən. Yığın görək, yığın görək, nəyin eləyirik. Elə isə artıq mən start verirəm, belə. Cezunda yarış, üç xanım arasında davam edir. Ayşə, Lalə və Səbinə. Görək, üç qızdan kim daha dolu, daha səliqəli və daha düzgün döşək sırıya biləcək. Beləliklə, baxın və siz də öyrənin. Niyə deyirəm siz də öyrənin? Ona görə ki, öyrənmək heç vaxt gec deyil. Müasir zamanədə heç bir qız, heç bir xanım artıq belə işlərlə məşğul olmur. Amma inandırım sizi ki, hər işdən bir az da olsa bilmək bu çox vacibdir. Elə isə gedirik. Thank you.
Həm vaxtımız bitdi, həm səbrimiz tükəndi. Amma bu vaxt ərzində, Lalə, sən nə iş gördün, mən anlaya bilmədim. Rətənət xan, mən eləyə bilmirəm, mən imtina elədim. Mənim əlimdən gəlmir bu, yəni mən bilirəm ki, bacarmayacaq. Cəhd edərdin də, heç olmasa cəhd edərdin ki, biraz da olsa, pis də olsa, nəsə eləyim. Amma sən tamamilə özündən uzaqlaşdın. Ayşən, hara tükirsən? Bəsdir demişəm, qız. Bu, mən başqa dildə nəsə anladıram. Deyirəm ki, stop, vaxt bitdi, vaxt 20 dəqiqə idi, artıq 22-ci dəqiqəyə getdiniz. Neynədin, Ayşən? Özün də dedin ki, mən əmin idim ki, bacaracaqsan. Özdə, bax, balaca bir şeydir. Onu çatdırmağa nə var axı? Yox, çatdırdım, sürdən burasını çatdırmadım. Deyir, çatdırdım, prosto burasını çatdırmadım. Deməli, çatdırmadın. Tam təhvil verilməli idi döşə. Çatdırdım nə deməkdir? Mən bildim, eləyə bilməyəcəm, dayandırdım. Dəfəyə məncə yaxşıdır. Çox qəşəngdir, o bir sözünə baxaq. Məncə də çox səliqəlidir. Alınmadı. Tam alındıra bilmədim, tam şəkildə Səbinə nəsə bizə çatdırdı, tikdi, qoydu. İndi gəlin biz Elmira xanımı çağıraq. Qaynanamız baxsın və fikrini söyləsin. Məncə onun deyəcəyi sözlər çox olacaq. Hə, qızlar, döşək sırmısınız. Yəni, döşək də deyəndə balaca uşaq döşəkdir, amma indi sən çatdırmamısan, baş bəli. Tərəfini tikməmisən. Bəli, amma iki dəfə deyilirdim. İndi dəxli yoxdur, heç kim döşəkçi deyil burada, döşək sırayan deyil. Çox adam da ilk dəfə eləyir. Yəni, indi hazır döşəklər var deyə o qədər əhəmiyyət vermirlər döşək sırmağa. Amma yəni, insan bir fikir yaşır ki, mən bu işi belə görə bilərəm. Yarımçıq qoymuşsan işi. Səbinə, deyəcəm, çatdırıbsan, eləyibsən. Amma biraz səlqəli eləsən, yaxşı olardı. Bax, baş tərəfin nə qədər qoymuşsan, ora nə qədər dar olub. Yəni, səlqəli iş görməmişsən. O tərəf ensizdir, bu tərəf enlidir. Düzdür, çatdırmışsan, tikmişsən. Amma ki, bu, biraz səlqəsiz pinti iş görmüşsən. Sənə də də heç nə demirəm, Lala, eləməmişsən. Bəli, eləyə bilmədim. Ha. Çünki çox qalın eləmişsən döşəyi. Bəlkə də ona görə eləyə bilmədim. Bu qədər. Yəni, deyim ki, bir ideal iş görəniniz var, yox. Amma, Elmira xan, birinci dəfə üçün yaxşıdır. Birinci dəfədir, ikinci dəfədir, sonuncu dəfədir. Mənə nəticəsi lazımdır. Bu səbəblər də heç vaxt nəticəni dəyişmir. Etmədim, çünki Ayşən kimi çatdırmamaqdansa, Səbinə kimi səlqəsiz tikməkdənsə, əli saxladım, işi bacarmadım. Bacara bilməyəcəkdim, ona görə də etmədim. Ayşən deyə bilmərəm, Lalə bildiyimə görə dərziliyi bitirib. Fikirləşirdim ki, döşəyə alınacaq sırmağı. Elmira xanım əl işimizə baxdı, düzdür. Mənim döşəyim çox səlqəsiz alınmışdı, amma məncə birinci dəfəyə görə yaxşı idi. Beləliklə, biz həftənin birinci günü yığışmışıq. Yaxşı eləmişə yığışmışıq. Səbinənin təbirincə desək, mənə düşmür birinci gün. Mən yox, Səbinə eləmişə deyir. Amma ümumilikdə Səbinə ötən həftəni, belə deyək də, lider olaraq tamamladı. Necə siz ümumilikdə vəziyyətiniz yaxşıdır mı? Nə olub sənə? Birinci gün deyəsən, mənə düşmür. Bunu artıq sınadım, mən sınamırdım. Bugünkü işləri və görə deyirsən, elə mi? Yumurta yarışı oldu, tamaşaçılara bir daha xatırladım, Elmira xan da artıq bilir. Mətbəxtdə Zarusta ilə rulet, içi ət maraqlı bir şey idi, bəyəndik, fərqliliyi idi. Onu bişirmişdilər və nəhayət döşək sırmışıq. Sırmadıq, aləmi qatdıq. Elmira xan, bəyənmədi Səbinənin döşək sırmağını. İlk dəfə idi. Biraz səlqəsiz eləmişdi. Amma çatdırdı, başa çatdırdı. Çatdırdı, amma biraz səlqəsiz eləmişdi. Enli, ensiz. Onu indi bilmirdi, amma hər halda nəsə ortaya qoydum. Valla, elə xanımlar var ki, illərin xanımıdır. Heç bilmir ki, döşəyin hansı iynə ilə sırmaq olar. Heç onu da bilmir. Həqiqətən budur. Səndə də yarımçıq alındı. Mən də hə, başımın yarımçıq qaldı. Ümumiyyətlə, hə, yarımçıq qaldı. Sənsə,
cəhd göstərmədin. Elə bax, belə dayandın. Mən bilirsiniz necə, bilirdim, eləyə bilməyəcəm ona görə. Bilirsən necədir qızım? Cəhd göstərdə, o görüm necə alınır? Aa, burası belə alınır, deməli bu belə deyil. Bir var, mən düz demirəm, mənim axam. Ümumiyyətlə, heç nə eləməyim, o da alınmayacaqdır. Heç vaxt elə deməyim. İnsan hər şeyə qadirdir, hər şeyə. Yıxırıq da, sökürük də, dağıdırıq da, tikirik də. Bunu biz eləyirik. Belə. Ümumi vəziyyət necədir? Bir-birinizin hazırladığı ruletin dadına baxdınız. Necə idi? Öz hazırladığın xoşuna gəldi? Sənin xoşuna gəldi? Sənin? Heç kim öz ayranına turş demədi. Yox, mən sadəcə bir dənə öz yemən Ayşənin prosto elə bir yanıq hiss elədim. Yanmış. Yanmış. Amma orada Səbinə dedi ki, xoşuma gəldi. Ha, xoşuna gəldi. Amma dadı yanıq tamı verirdi mənə. Aha, qızlardan kimin yeməyini bəyəndin? Səbinə yeməyini. Yəni ruleti yaxşı idi. Sən? Mən özüm kimi bəyəndim. O həmişəki. Lalədə duzlu idi. Lalədə duzlu idi. Sonra Səbinədə də duzluq var idi. Ha, özünkündə yanıq yox idi, heç nə yox idi. Sən ümumiyyətlə pendir da, tamı da var idi səndə. Pendir tamı elmə qalın doymuşdu da pendiri. Amma duzlu deyildi ki məncə. Normal olsun da yeməkdən pendir. Yumurta yarışında amma Ayşə irəlidə idi. Və sözü verəsiz işidə bugün kim yaylıq alacaq İmran xanım indi. Çox sağ olun. Buyurun Mətanət xanım. Qızlar, mən hələ əvvəlcə başlayıram döşəkdən. Qızım eləmişdi. Bəs niyə axıra çatdıramadı? Çatdıramadı. Nə biraz cəzb olmaq lazımdı da, işi yarımçıq qoymaq. Eləmək lazımdı. Tam dəqiq. Nə deyim valla? İşi yarımçıq qoyursan, mujik iş sayılmır. Artıq iş sayılmır. Zəhmət çəkmişdin, döyüş tərəfini tikmişdin. O bir başında tikiydin, bəlkə yaxşı alınacaqdı. Yəni, biraz səy göstərmək lazımdır, vaxtla yaxlaşmaq lazımdır. Lalə heç eləməmişdi, heç əlini də vurmamışdı. Fikirləşmişdi ki, mən bacarmıram, bəlkə bacaracaqdım. Nə deyim valla, məsləhət sizindir, yenə özünüz bilərsiniz. Mətbəxinizə gələndə Səbinədə yaxşı idi rulet, pis deyildi. Sən də biraz pendir dadı verirdi, pendirini qalın qoymuşdur. Həm də içinin duzu da çoxudur, pendiri də duzu çıxmışdı. Yəni, yeyən kimi rosat bilirdin ki, burada pendir qoyulub ətin üstünə belə anlaşılmaz bir şey alınmışdı. Nəsə, belə də, lalə də ki, elə belə, lap belə bol-bolundan duz tökmüşdü içinə. Niyə tökmüşdün o qədər duzu, niyə onun dadına baxmamışdın, pişmiş bir şeydir, ətdir. Onu bir balaca duzladın, ətin də öz duzu var axı. Kifayət eləyərdi məncə də. Nəsə bildirmək istəyirdin fikir? Siz, həmsə siz deyirsiniz, yəni ət duzu yeyir, ona görə mən bir az belə bol tökdüm. Dolab çox dolduraq, ama tam o, yox, çox tökməmişdim. Yeməyin sənə duzluydu, hə, duzlu çıxmışdı. Hətta soyudu biraz, əvvəl mən hələ dadına baxdım, onun dəhşət duzluydu. İşte bir balon kompot içmişəm. Niyə yumurtamı daşıya bilmədin Səbinə? Biraz şey nə oldu? Nə? Yumurta biraz tərpənirdi. Yaxşı biz. Nə deyim, biraz. Yumurta tərpənirdi, amma Ayşədə tərpənmirdi. Biraz. Amma 5 dənə qalmışdı da məndə. Amma yox da tam şəkildə yarışın qayda qanunu var. 3 dənə, 5 dənə. Biz dedik ki, orada 30 yumurtanın 30-u da bura gətirilməlidir. Bəli, sınanı doldu, amma hər halda çoxluq təşkil elədi. Cengiz uğrunda yarış davam edir. Birinci olacağım. Həyəcan var. Nə udacağım, nə də çıxacağım. Rəqabət. Elə bilməyin, qruplaşıb məni təhliyə biləcəksiniz. Yox, mən Ayşəm bunu qoymayacağım. Şək çevir. Bacara bilmədim. Lalə yerinə olsam, bacarmadığım işə girişmərəm. Ayşənə heyranam, həm də təəccüblənirəm. Qalma qal. Bəyənmədim. Sıfır. Bu mübarizə çox gərgin olacaq. Əlindən gələn elə, heç nə bacarmayacaqsan. Baxın, hərəmizdə bir qüsur var. Bütün bunlar sabah 5 gəlində. Bugün yaylıq.
Ayşəni çıtırdım. Buyur Ayşən. Təbrik edin. İkinci yaylıq. Səbi niyə çıxdır? Gəl. Yox, niyə ki? Hələ çapdırmıyam. Yumurtanı taşıya bilməmişdi, amma döşəyə tikmişdi, kişi vardı. Pişirmişdi. Ayşəndə də yemək pis deyildi. Sadəcə olaraq biraz pendirini qalın kəsmişdi. Və salam, eybi oydu. Belə, qızlar, bugünkü bu qədər. Belə, əlavə nəsə deyəcəyiniz var mı, İlmə xanım? Çox sağ olun. Eşidəsən, əlalə. Sözüm yoxdur. Sözün yoxdur. Doğrudan heç bir işin olmadı. Ha. Bax, yumurta yarışında lap, belə deyək də, ən çox yumurtası qalan sən oldun o qutunun içərisində. Döşəyə ümumiyyətlə yaxın getmədin. Bu sənin üçün minuslardır da. Bu sənə yazılır. Və doğrudan yeməyin dostu idi. Ha. Yəni, rulet həqiqətən dostu idi. Onu yemək, bir dənəsini yersən, ikincisini yeyə bilmirsən. Bu var. Təbrik edirəm Ayşə, təbrik edirəm. Səbinə. Beləliklə, həftəni başladıq, yaxşı başladıq. Yəqin ki, artıq beş gəlindən, yəni uzaqlaşandan sonra o stereotipi sındıracaqsan da ki, mənim üçün birinci gün düşərdə deyilər, Səbinə düşdü. Yeah. Görürsən ki, lider oldun həftənin lideri və bugün də artıq ilk yaylığını qazandın. Belə, nə səlavəniz var? Sənin də yoxdur. Amma Ayşə, elə bir yaylıq alanda nəsə təəccübləndin, hə? İlk dəfə Elmirə xanım həmişə yaylıq və birinci mənim adımı çəkir. Elə düşündüm, birinci mənim adımı çəkir, ona görə biraz. Aha, nəzər alalım ki, yəni, tamam. Elmirə xanım bir də belə səhvlərə yol verməyə qayş edirəm. Və salam. Təşəkkür edirəm hər birinizə, təşəkkür edirəm bizim texniki heyət operatorlarımıza, səs rejissorumuza, bizim ümumiyyətlə, bu heyətdə çalışan insanlara. Niyə? Çünki bu 5-3 nəfərdən ibarət deyil də, bu 5 gəlin komandası. Montajoru deməyəndə, Vüqar, salamlayıram səni buradan, inciyirlər məndən. Amma burada çox ağır bir iş prosesi gedir. Ona görə də onların əziyyəti doğrudan mən heç özümü demirəm. Çünki mən o qədər də əziyyət çəkmirəm burada. Amma texniki heyətə təşəkkür edirəm. Çünki bütün ağırlıqlar məhz onların çiyinlərinə düşür. Axı, çiyinlərində daşıyırlar o kameranı, hansı ki bizi çəkir və sizə göstərir. Baxın.